Axşamınız xeyir. Efirdə sənin səsindir. Bölgələrdə məktəblər şagirdlərin başlarına uçur. Yanğınlar baş verir. Feheyn hadisə yerinə susuz gəlir. Bu qədər şikayətin olmasına baxmayaraq problemlər bitmək bilmir. Lənkəran rayonunda yerləşən Veravul kəndi 2 saylı orta məktəb bərbad haldadır. Gəlin izləyək. Yeni məktəb binasının tikilməsi planlaşdırılır. Mənim 30 il işlədiyim məktəb 2014-cü ildə tikildi yeni bina, çox gözəl bina. 2-3 gündən sonra, həftədən sonra Gəlgiran məktəbi tikiləcək, Udqar Dağı məktəbi tikiləcək. Lənkəran Birabul kəndində 2 məktəb var. Biri 1 nömrəli məktəb, biri 2 nömrəli məktəb. 1 nömrəli məktəb təzə tikilmiş məktəbdir. Müasir tələblərə cavab verir. Ondan 300-400 metr kənarda olan Veravul 2 nömrəli məktəb əvvəldən köhnə binada yerləşdirib. İnşallah Allah kərimdir. İmkanlar düşdü, dövlətimiz planlaşdırıb, bizim prezidentimiz qeyd edib ki, qısa bir müddət ərzində Azərbaycanda bütün məktəblər təzədə tikiləcək, təzə formada olacaq. Yəqin ki, Veravul məktəbi də tikiləcək. Saatlı rayonu Mirzəlal kənd sakinlərinin həyatı hər gün təhlükə altındadır. Körpülərinin bərbad olması isə belə görünür rəsmiləri narahat etmir. Budur analoqsuz Azərbaycan, budur bizim körpülərimiz. Cənab prezident bir belə pul ayırıb körpülərə. Buradan valideynsiz uşaq keçə bilərmi məktəbə, yoxsa yox? Necə keçsin? Mənim üç uşağım var, heç bir məktəbə edə bilmir. 500 metr aramız var məktəblə. Mən gərək gündə uşaq keçirdim burada. Bərbat gündədir. Körpü dərdindən uşaqlarımız gedir 3 kilometr körpünü fırlanır gəlir. Dəfələrlə icra nümayəndəsinə, hamısına demişmiş, büyün sabah, büyün sabah. Mən buradan uşağım sabah yıxılsa, buradan milyon uşaqlar keçir. Nə olacaq? Buradan uşaq çıxartmaq olar sən bilən buradan? O qeyrədə anlatılmış sözüdür, qadaş. O uşaqlar, o adamlar, onu biraz belə təfırlatsalar, dəmirdən düzəlmiş, artıq 100 metrə kənardadır. Dəmirdən düzəlmiş, piyada keçidi var. Cəhmət keçsinlər, gətin oradan keçsinlər də, hər yerdə bir dənə körpü də düzəltmək olmadan. Oradan da məktəbə gedirlər, qarış, 200 metrə kənardan olan turba körpüdən də gedirlər. Onu səkilin də mən bacarmıram, laf bacarmaq, WhatsApp-la göndərərəm sizin nömrəyə də gələr, baxarsın onu. İdeal vəziyyətdə dəmirdən hazırlanmış körpüdür. Uza gətin uşaqlar keçsinlər məktəbə. Bəlkə oradan da məktəbin yoluna çıxır, bu körpüdən də məktəbin yoluna çıxırlar. Mən ondan ötürü bəri, müraciət edən icra hakimiyyətinə o su idarəsinə tapşırıq verirlər, ona bəri verir. İndi izləyəcəyiniz məktəbdə gön rahat təhsil almaq olarmı? Bura Tovuzun İbrahim Hazlı kənd məktəbidir. Mənim siz direktorsuz da həmin məktəbin? Yox, hal-hazırda bu telefon, bu nömrə, biz burada seçki məntəqəsi yaratmışıq, orada seçki üzvlərindən. Məktəbdə müəllimsiz? Bəli. Bəs biz direktorla necə əlaqə saxlayaq? Direktorla? Bəli.
Lerikin Nüzü kəndində baş verən torpaq sürüşməsi avtomobillərin hərəkətini təhlükəli hala salıb. Bölgələrə ayrılan milyonlarla puldan isə bu kənd deyəsən nəsibini almayıb. Bu bayram günündə istəməzdik sizi şikayətlərlə narahat edək, amma reallıq budur, biz bunu göstərməliyik. Sizin də problemləriniz varsa, çəkin, yazın, göndərin, işıqlandıraq.